6 avqust 2021-ci saat 11:05 dəqiqə. Hörmətli izləyicilər, bura Yardım Rayon Tarixşünaslıq Muzeyinin salonu. Gördüyünüz kimi yenə qonaqlarımız var. Bu qonaqlar əlbəttə siz üçün də maraqlı, biz üçün də çox şad, fəxr edici. Ona görə ki, burada 80-dən artıq yaşı olan iki ağsaqqalımız, rayonumuzun tarixində izi olan, rayonumuzun tarixinə şahidlik edən bizim ağsaqqalımız əyləşib. Bir tərəfində isə bizim rayonumuzun tarixində şərəfli ad qoymuş və bizim rayonumuzun tarixində hər zaman rəhmətlə xatırlanan Səfər Verdiyev keçmiş raykom katibi, belə demək mümkünsə, rayon rəhbəri Səfər Verdiyevin qohumları və övladı gəlib. Bunları mən sizə indi təqdim edəcəyəm. Ümumilikdə bu süjet elə qərara gəldim, bunların görünüşü çəkmək, videonu yaddaşa yazmaq. Həm də bu süjetin əsas mahiyyətini gedib gələn rayon rəhbərlərinə bir nümunə göstərmək istəyirəm ki, yəni bu rayonun tarixində hər bir rayon rəhbərinin izi qalır. Yaxşısı da qalır, yamanı da qalır, pisi də qalır, yaxşıların yaxşısı da qalır. Bax, yaxşısı qalıb ki, rəhmətli Səfər Xəliloğlu Verdiyev 1962-73-cü illərdə Yardım Rayon Partiya Komitəsinin birinci katibi kimi işləyib, yəni rayon rəhbəri kimi işləyib, çox gözəl izləri qalıb. Həm də bu camaatın hafizəsində, xüsusən bax burada şahid qismində əyləşən yaşlı nəslin yaddaşında çox gözəl bir məmur, gözəl bir ziyalı və həm də yardımı camaatına rəğbətli olduğu şəkildə qalıb. Ona görə də mənə hər zaman belə məqamlar rast gəlir. Belə məqamlar rast gələndə də mən istər-istəməz video kameranın yaddaşına yazıram. Məktəbdən uzaqlaşmayaraq. Mən əvvəlki süjetlərimdə də hər dəfə sizlərə təqdim etdiyim süjetlərdə göstərmişəm ki, rəhmətli Səfər Verdiyevin övladları yardım rəğbətlidir, ara sıra bizim rayonumuza gəlir və gəldikdə o ötən illəri xatırlar, həm də camaatımıza olan sevgisini ifadə edirlər. Yeganə xanım, yəni onun Səfər müəllimin qızı Yeganə xanım tez-tez rayonumuza, ötən dəfə də, bu dəfə də Yeganə xanım gəlib, həm də Afaq xanım gəlib onunla bərabər və eyni zamanda 50 ildən artıq həsrəti ilə yardımlıya gəlmək istəyən Səfər müəllimin oğlu Zəfər qardaşımız bu yardımlıya gəlib. Zəfər qardaşımız hər dəfə mənə internet səhifəmdə tez-tez məktublaşır və yardımlıya gəldiyini, gəlmək istədiyini arzusunu dilə gətirərdi. Nəhayət bu gün reallaşdı və bunlar gələndə istər-istəməz bir zaman Səfər müəllimin komandasında, rayon rəhbərliyində işləmiş hər iki qardaş. Hər iki qardaş. Mən sizlərə təqdim edim. Şamil müəllim uzun illər, yəni 52 il Vəlixanlı, Qabağ Dibi kəndində və digər Vəlixanlı kəndində müəllim işləyib. Müəllimlər müəllimi kimi bu gün də hörmətə layiqdir. Ondan kiçik qardaşı Ənvər müəllim, o da uzun illər yardımı rayonun rəhbər orqanlarında keçmiş, rayon partiya komitəsində, Safxoz partiya təşkilatı deyilər, onda və yaxud bizim Sərnamə yaradan Yenikənd qəzetində müxtəlif vəzifələrdə işləyib. Və hər ikisinin də fəaliyyəti ötən illərdə Səfər müəllimlə keçdiyinə görə onların xatirələri çoxdur və onlar hər ikisi məndən xahiş etdi ki, Səfər müəllim uşaqları gələndə bizimlə görüşdür. Və eyni zamanda Səfər müəllimin övladları da bizdən xahiş elədi ki, həmin o ağsaqqallarla, yəni Şamil müəllimlə, Ənvər müəllimlə bizi görüşdür. Və gördüyünüz kimi bu gün 6-sı avqustda da bu mümkün oldu. Ona görə hər iki tərəf bizə xoş gəlib. Biz üçün fəxarətlidir. Bir tərəfdən bizim ağsaqqallarımız, çox ləyaqətli kişilər, çox ləyaqətli bizim rayon el obamızda tanınan gözəl ağsaqqallarımız gəlib bizim muzeyə. Digər tərəfdən də rayonumuza rəğbəti olan, bizim rayonumuzun tarixində şərəfli iz qoyan rəhmətli Səfər Verdiyevin övladı və o cümlədən o kürəkəni bizim bu muzeyimizdədir. Xoş gördük sizi bir daha Səfər müəllim. Sağ olun. Çox sağ olun.
siz bu salonda bir tərəfdən biz üçün fəxarətdir, digər tərəfdən üçün çox şadır. Mən izləyicilərə Zəfər müəllim özü təvəzzükardır deməyəcək, özü də Qarabağ qazısıdır. Uzun illər Respublikanın daxili işlər orqanlarında ləyaqətlə işləyib, özü də təqaüdə milis polis polkovnik leytenant rütbəsi ilə çıxıb. Qarabağ, birinci Qarabağ döyüşündə də 4 ilə yaxın, belə bilirəm də, 4 ilə yaxın vuruşu, evet, çünki onun başçısı bu haqda mənə məlumat vermişdi. Və Səfər Verdiyevin haqqında kitabı da Yeganə xanım keçən illər, elə Mahir müəllim iştirakı ilə bizə hədiyə etmişdi. Burada da çox maraqlı, bizim rayonumuzun da tarixinə işib düşən məlumatlar vardır. Elə ilk sualımızı Zəfər müəllim sizə, siz xoş gəlmişsiniz. Bildiyimə görə siz Pelinbildə müvəqqəti qalırsınız orada. Söz yox, yardımlı da mən elə hesab edirəm ki, hər kəs sizi yaxından tanısa, o qapı sizin üzrə açır. Tamamilə doğrudur, sizin fikrinizdən razıyam. Mən söhbətə, yəni bura gəlməmişdən əvvəlcə də belə düşünürəm ki, həm də ki, Əli müəllimin gördüyü iş bütün yardımlı cəmaatı üçün böyük bir xəzinədir. Əli müəllim, siz çox böyük iş görürsünüz. Sizin gördüyünüz hər rayonda, hər regionda yoxdur. Belə məlumatlar toplamaq, bunu bütün dünyanın, necə deyirlər, imkan tapıb görəcəyi vəziyyəti gətirib çıxarmaq heç yerdə mən belə görməmişəm. Yəni, siz bu işləri görən adamlardan ən başçısınız, ən birincisiniz. Bu əməyinizə görə mən sizə təşəkkür eləməyə bilmərəm və bunu da hamıya çatdırıram ki, bu hamı bilsin ki, yardımda belə bir insan var ki, bizim tariximizin qeydinə qalır, bizim tarixi qoruyur, bizim tarixi bəsləyir, yaşadır. Tarixsiz insan, keçmişsiz insanın heç gələcəyi də olmur. Ona görə də sizin gördüyünüz iş bizim gələcəyi qurmağımıza, bizim uşaqlarımızın gələcəyini qurmaq üçün böyük köməkdir, böyük bir çiyindir, böyük bir sistemdir. Mən yardımlı 50 il demək olar ki, 50 il deyib, bəlkə də doğrudan da 50 ildir ki, mən yardımlıya gəlmək həsrətində olmuşam. Elə olub ki, Daxili İşlər Nazirliyində işləyəndə buna imkan olmayıb, iş belə çətin olub. Həm də elə bir məqama düşdü ki, yəni Sovet hökumətinin dağıldı, vaxt oldu, təzə hökumətin qurulan vaxtı. Belə vəziyyətdə, yəni iş başından qırağa çıxmaq imkanı olmadı. Hətta bizim deməli məktəbdə oxuduğumuzun uşaqlar məni, deyim də 89-cu ildə məktəb qurtarmağımızın 20 illiyinə çağırsalar da, bizim Daxili İşlər Naziri mənim nazirlikdən çıxıb gəlməyimə icazə vermədi. Çox təəssüflər olsun ki, o vaxt yaxşı bir hadisə var idi ki, onu qeyd eləməyə, onu da mən gəlib qeyd eləyə bilmədim. Bir-iki dəfə keçən ildə sizə söz vermişdi ki, gələcəyim, gələ bilmədim. Neyse Allah belə gətirdi ki, bu il imkan tapdıq, gəldik, görüşdük və çox işitmişdim mən Şamil müəllim barədə, Əmir müəllim barədə, atamdan da işitmişdim. Və onların, sizin təqdimatınızda çəkdiyiniz o sürətlərə baxmışdım. Özüm şəxsən görüşmək istəyirdim, onlara mən çox sağ ol demək istəyirdim ki, bizi unutmayıblar, mənim atamı unutmayıblar və ümumiyyətlə görmək istəyirdim ki, belə insanlar, belə qüdrətli, belə etibarlı adamlarla yaxın tanış olmaq istəyirdim. Çünki uşaqlıq ayrı şeydir, indi mən özümdə, yəni atamın o vaxt burada işlədiyi vaxtından yaşlıyam, mən indi böyüyəm, hər şeyi daha başqa cürə dərk edirik. Ona görə bir daha da təşəkkür edirəm ki, bu ağsaqqaları biz bugün incidib, onlara əziyyət gətirmişik ki, bu bizim mənim arzum idi ki, onlardan görüşüm. Həm eləcə də yardımlıya gəlməklə, mən bunları görməsəm buradan yəqin ki, getməzdim. Çox sağ olun Zəfər müəllim, əvvələn, yəni biz öz işimizi görürük, yəni muzey, son illər muzeylərə gediş biraz azalıb. Ona görə də biz muzeyin fəaliyyətini internetdən çıxartdıq ki, daha geniş auditoriya görsün. Ona görə də biz hər öz işi üzərimizə düşən vəzifəni yerinə yetiririk. Xoş sözlərə görə də minnətdaram sizə. Sizi doğulduğunuz və Səfər Verdiyevin doğulduğu olan Kəlbəcər bizim üçün də hər zaman əziz olub. İnanın ki, mən bir neçə sujetlərim var, mən elə izləyicilər bilir, təxminən 500-ə yaxın
yardımlı sferasını əhatə edən ayrı-ayrı sujetlər çəkmişik və bu sujetlərdə yardımlının öz tarixini, etnografiyasını, ayrı-ayrı adamlarını əhatə etsə də orada o sujetdə Kəlbəcərin o zamanki işğalda olduğuna dair də mənim sujetim var. Yəni bir mahnı, belə bir dağlarımızı dağlara oxşadar və onu da təqdim edərək ki, Kəlbəcər işğaldadır. Bildirim ki, 1-ci Qarabağ savaşında biz 80-nə yaxın şəhid vermişik. O şəhidlərin əksəriyyəti Kəlbəcər uğrunda, Murov uğrunda və yaxud digər qaynar yerlərdə onlar şəhid oldular. Hətta bəzilərinin nəşi də o Kəlbəcər dağlarındadır. Onların ruhu da oradadır. Elə olub, tarih elə qismət elədi Azərbaycan xalqına verilən bu ikinci şansda. Yenə də Azərbaycan xalqı, Azərbaycan əsgəri və zabiti qəhrəmanlıq göstərdi və Kəlbəcəri işğaldan azad etdi. Mən sizə deyim ki, yenə də yardımlıdan bu Kəlbəcər uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olanlarımız var. Amal Qarayev, bax o Murovda şəhid oldu. Murov uğrunda, yəni cəmi 4 saatə Murov zirvəsini götürdü. Orada o qəhrəmanlıq göstərdi və digər şəhidlərimizə 40-a yaxın şəhid verdi. Allah rəhmət eləsin. Və deməyim odur ki, yəni bizim cəmaat, Kəlbəcər cəmaatı da bizim cəmaata oxşayır. Onları dağlarımız dağlarımıza oxşardı, adamlarımız da adamlarına oxşar. Xarakterimiz elə düz gəlir. Azərbaycan hər yeri gözəldir, hər köşəsi də bizim üçün əzizdir. Amma rəhmətli atanızın bax bu muzeydən fəaliyyəti keçib bir çox rayon rəhbərləri kimi. Çünki rayon rəhbərlərinin yaxşısı da, pisi də buradan keçir. Yaxşılara rəhmət oxunur. Bax belə ağsaqqallar, hansı ki zaman-zaman işləyiblər, ayrı-ayrı rayon rəhbərliklə onlar rəhmətlə anır və onların haqqında xatirələr danışır. Amma bəzilərində hansı ki papağını günə yandırar, belə deyək, və yaxud buradan getmək hər zaman heç bir izi olmadan cəmaatımızı öcək olanlar da olur. Onları da danışırlar, deyirlər ki, ona ağır versin filan kəsə və yaxud apardığını heç yeməsin. Amma xoş sizin halınıza ki, yəni rayon rəhbərləri içərisində yaxşıların içərisində bu axsaqqallar, bu yaşlılar zaman-zaman bizə deyiblər, deyiblər ki, bax, Məmmədzadə müharibə dövründə çox qeyrətli, gözəl bir bizim rayon rəhbəri olub. İkinci Cahan Savaşı illərində, yəni Sovet-Alman müharibəsi illərində, çox azınacaqlı dövrdə yardımın hətta namus qeyrətini qadınların qorunmağında o daimi, yəni o necə deyərlər, eloba içərisində ona diqqət yetirib. Söz yox ki, yardımı xanımları böyük qeyrət nümayiş elətdiriblər. Özləri öküzlə, torpağı, dişlə, dırnaqla əkiblər. Dövlətə 130 min pul taxıl veriblər cəbhəyə, 300 min manat pul bir dəfə göndəriblər, qızıl göndəriblər, 3 kilogram yarım öz zinət əşyalarını göndəriblər cəbhəyə həmin o dövrdə. O dövrdə rayon rəhbəri Məmməd Məmmədzadə yaddaşda qaldı. Və sizin atanız 62-73-cü illərdə rayon rəhbəri işləyəndə, bizim rayonumuzun mən o sizə həmin kitaba, atanızın haqqında bir kitab layihəsi də vardı ikinci. O istəmişdiniz, mən muzey materiallarından istifadə etməklə gördüm ki, doğrudan da 60-70-ci illərdə rayonda telekommunikasiya, rayona yol çəkilişinin, rayonda ayrı-ayrı mədəni obyektlərin tikintisi 60-cı illərin əvvəlindən başlayır, 70-ci il və sonradakı rəhbərlər də bu işi davam etdirirlər. Allah Səfər müəllimə rəhmət eləsin, ruhu şad olsun. Mən elə gəlir ki, onun bu sözlərinə hər birimiz bir mesaj olaraq və Allahın izni ilə ruhu şad olacaq. Mən əlavə edim sizin sözünüzə, yəni ki, bu bizim hörməti izləyicilərimiz bunu bilsin ki, bu yaxınlarda adam haqqında onun 100 illik yübreyinə həsr olunmuş kitab hazırlanır. O kitabda yardımlıya həsr olunmuş xatirələr çoxdur. Yardımlı cəmaatından danışılan hekayələr çoxdur. O kitabda mənim atamın bütün ömür yolu, nətər deyərlər, qoyulub cəmaatın qarşısında hər kəs, yəni Respublikanın, ölkəmizin, Azərbaycanın hər
köşesinden elə bil ki bir adam atam hakkında öz hatırlarını danışıb. Bunu niye deyirəm? İndi bizim baksaklar da o işten o barədə danışacaklar. Hə. Yani o kitapta ben hatta bizim bu Müzəffər Əli Axundov adına orta məktəb hakkında xeyli hatırlar var. Bizim o ölməz müəllimlərimiz hakkında xeyli hatırlarımızı yazmışıq. Yani Adil Həsənovdan tutmuş, Əjdər müəllim, Rəhim müəllim, Cəbrail müəllim, Qayda müəllimə, hamısı haqqında xatirələrimizi yazmışız. Çünki bu yardımı bizim üçün elə bir ikinci bir vətən olub. Vətən deyəndə artıq doğma yurt fikirləşirsən. Ona görə də demək istəyirəm ki, qoymuşlar ki, biz yardımlıya təkcə atamız yox, biz özümüz də doğma bir yer kimi baxmışıq, indi elə hesab edirik. Çox sağ olun. Şamil müəllim, sizi xoş gördünüz. Əvvələ siz sağ olun ki, sənətiniz öz qayğılarından necə deyərlər, bir saat o qayğıları uzaq olub bizim muzeyimizə gəlmişsiniz. Yəni, ağlaya-ağlaya, sizin övladlarınız dedi ki, sən Allah, yəni onlar hər ikisinin problemləri, sənətinin problemləri, amma siz özünüz məndən xahiş eləmişdiniz, siz Zəfər və yaxud onun digər övladları, onların hamısını ad-bağat sayırdı siz mənə. Buyurun, hoş gördük sizi. Sağ olun. Valla, mən o dəfən də danışmışam, Allah rəhmət eləsin. Mən desəm, bu dəfən danışa bilməyəcəm. Onun hərəkətlərin, onun əməllərin, işlərin, halka münasibətin danışmağını qutaran döcü. Demək, mənə hörmət edir, mənə yaxşılar. Yox, o yerin bir rəhbəri yox, aqsaqqalı idi. Mən nə deyim, onun haqqında o qədər danışmağını qutaran döcü, onun əməlləri. Bu yardım üçün isə, düzdür, başçılar gəlib, ondan sonra biriniz çatırlar gəlib, heç maraqlanmayıb, nə haldadır. O yardımın təhsildən tutmuş kənd təsərrüfatına, mədəniyyətinə, bütün lap o elin o hampanın aqsaqqalıq elini eləyirdi. O qədər o ehtivar qazanmışdı. Belə bir şəxsiyyətidir. Mənim özüm üçün də bizim ailə, dedim bayaq dedim valla, hər yerdə pis adam olaydı, belə dedim, axmaq. Bir nəfər yazmışdı, ki, səfər verdi, Rəhim Partimonu biriniz çatıb, bu ailə ilə qohum oldu. Ona görə bunlara bu qədər hörmət eləyir, bunlara bu qədər yanaş eləyir. Səfər verdi, valla. Məndən mən işlədim, mən onun vəzifəsi, orada əmək qazdım, bizim ailə biraz çox idi. Nəhayət, mənim xəbərim olmadan Fəzal müəllim çağırmışdı. Geçin Fəzal müəllim məktəbə gedəndən sonra mən çağırdı, dedilər, sən Fəzal çağırıb getdim, dedim, mən Fəzal dedi, mən gəlmişdim, səfər verdi, mən çağırmışdı. Dedi, orada bir ağlat dərs yazırsan Şanlının adına, ki müəyyən vaxtlarda gəlsin, gəlməndə də əhəmiyyətlərə pul alsın burada. Sonra mən yenə də xahiş elədim, ondan sonra ağız açdım, dedim də mən burada kətdə müəllim də yoxdur, hamısı o əlindən belinə gəlməliyəm. Evet. Evdə də ailəmiz, mənlə uşaqlar vardı, balaca uşaqlar. Dedim, bunlar təhsil davam elətdirə bilməz, yox, eləməcək. Mən gəldim, razılıq verdi nəsə, gəldim ki, təhsil köməsinin müdürünü çağırdı, dedi, bunu istədi gəyək, istədi kəndlərinə ver, amma dərs yükü, özü də müəllim işləmişdi, yaxı var, əhmətdir. Dərs yükü də çox olsun, bu çox əmək qalsın. Belə siz, sonra dəmləri, mənim kisi qardaşımdır, bunu dedi, bunlar etibarlı ailədir, təmiz ailədir, başqa yerə götürməyəcəm, bunu götürür, burada uzun müddət işlədi bunun üçün. Ta partiya təhsilini alana qədər ona kömək elədi. Nə deyim, valla səfər verdi evin. Səfər verdi evin, bir evə Apil Lenində, demən o biraz qabağa gəlirsən, orada da Jirinski klub var idi. Bu tədbirlər zat, raykom kağıtlar tədbirlər keçirdə, həmişə orada keçirdim. Biz oradan keçirdik, bu bulvara sarı gedib. Sadı tələb, kursun tələb bütün dərbələri. Mən orada nə tədbir olacaqdım. Gördüm, hə, o, mən nə tədbir vardı, o da rəqom kətibləri orada. Səfər verdi, evi gördüm. Sonra dedilər, kimdir, dedim, o bizi buranın partikosu, birinci şahidi. Allah, ki, belə başqa cür çıxmasın. Orada o sinifin uşaqları hamısı dedi, ay, nə xoş vaxt adam, cavan oğlu, sütü, elə göstərdi.
Ne tür? Yani onlar ne durum bakırdılar. Ona dedi bana, gör ne çok oldu, ne çok oldu. O sefer bir efendim. Yaxşı, kentimiz, rayonumuzda elektrik sat, elektrik neydi? Sefer verdi, gelenden sonra başladı elektrik. Sefer verdi, bu rayona es traktör gelmez, yok idi. O DT traktörler vardı, bu da bir harap olaydı. Sefer verdi, dedi, bu kent budur, bugün için bu körpünü zaten almışsın, atsana oldu. Bütün yolları buldozer getirdi. Ondan sonra tesile en çok müəllim işlədi, üçün fikir verdi. Çox cəhd elədi ki, Rus sektor, Rus dilini şey yazsın, Rus sınıfı yazsın. Mən onu, bu tarixi bilmirdim, bağışlayamam. İlk dəfə Səfər müəllim deyir ki, cəhd elədi ki, Rus dilini. Çünki o dövrdə SSR-nin dili idi. Və bu uşaqlar oxusunlar ki, böyük yerlərə gitsinlər. Rus dilini. Rus dilini bilməyənləri şəhərdə bəyir. Şamil müəllim dedi, çox cəhd. Elədir, nəsir Şamil müəllim? Yox, açsa bilmədilər də. Vəsait verilmədilər də orada. Amma musiqi məktəbi açdı. Musiqi məktəbi Səfər verdi, açdı. Bu gün də davam edir musiqi məktəbi. Səfər verdi. Məktəblər, Mirzə Fətəli Axundov adına məktəb ilk dəfə yeni binaya o Səfər verdi. Sən orada qutardın, orta məktəbi. Sonra siz dediniz Şahid qismində iki yaşayış binası, yolun üstündəki yaşayış binası, Səfər verir, deyəmə təşəbbüsü ilə. Səfər verir, titirdi. Cildom zat yoxdur o, nə cildom? Bir dənə köylə cildom vardı. O tərəfdə gedən də ora, rəhəm portu varsa, o icra hakimiyyətə sağ, yolun üstündə var. Hamısını olaraq Səfər verdi. Bir dəfə də almışdı binanı, zaten almışdı bina tikilməyi. O komxozun müdürü, Abuzar Məclov idi, nəsə götürməmişdi bunu. Ondan onun başına nə oynasın, sən, mən orada zəhmət çəkmişəm, xaiş eləmişəm, bina tikilsin burada. Sən gəlmişsən, dedi yoldaşım, deyib, tikməyə olmaq, nə bilim, deyib, sən tikilsin, devlətin pulu, vəsaitin bula. Belə istəyirlə, maşğul, maraqlı, hər şeyinlə. Kinoteatr, yəni Nizami Kinoteatr onun dövründə başlandı, rəhmətli Rəfiqa Məmmədovun dövründə təhvil verildi. Sonra rayon partiya komitəsi, indiki icra hakimiyyətinin binası da, Səfər müəllimin vaxtında, yəni layihəsi o dövrdə, o vaxt biləsən, indiki kimi deyəcəyim, o indi vəsait pul bulaqırlar, onda pul verməkdirlər ki. Onun icazəsini almaq çox problemdir. O gedirdi, Nazirlər Sovetinə, o yənə, bir yənə falan, özü də pul vəsait verməkdirlər, pul verməkdirlər. İndi ki, o qədər pullar qarşılayırlar o yənə, bir yənə. Heç bir iş də görmürlər, amma onda pul almaq çətindir. Elə iməzili ilə, o əlinə, bu əlinə görsən işi təşkil edir. Bütün işləri elə çox iməzili ilə təşkil edir. İndi siz təsəvvür edin ki, Kəlbəcərdə turnir tikilir, 55-ci ildə. Bir, təqribən bir, onlarla kəndi yol yox idi, maşın yolu yox idi. O tuneli tikdirmək, o tunelin, yəni o tunelə lazım olan siz demiş, pulu almaq, o proyekti, o layihəni təsdiq elətdirmək gör, nə qədər çətin bir işidir. Həm də o 54-55-56-cı illərdə belə bir çox belə təhlükə var idi ki, ermənilər başda Anastas Mikayan olmaqla istəyirdilər ki, Kəlbəcəri Ermənistanla birləşdirsinlər. Yəni, Kəlbəcər ərazisini versinlər Ermənistana. Onda nə qədər əziyyət çəkdi, kimlərə ağız açdı, kimlərə yalvardı, kimlərə neynədi, o cümlədən tunelin tikilməsini, icazəsini almaq o deməkdir ki, erməniləri da Kəlbəcərə qoyan olmayacaq. Çünki tunelin açılmaqla kənd təsərrüfatının inkişafı, əhalinin yaşayış tərzini yuxarı qaldırması və s. imkanlar yaranırdı. Və o tunelin indi, bax, özü dedi ki, pul almaq o vaxt çox çətindir. O boyda tunelə pul almaq hər adamın işi döyüldü və onu doğrudan da o böyük şeydir. Mən öz xatırlarımda yazmışam ki, indi Allah canını sağ edəsin bizim ailə başkomandan, prezidentimiz Kəlbəcəri azad etdi. Həm də ki, bu Kəlbəcər azad olunana qədər Əli müəllim demiş, bir xeyli şəhidlərimiz oldu, xeyli əziyyət çəkdi, müharibə girdik. Amma o vaxt gülləsiz, topsuz, tüfəngsiz verdir, imkan vermədi ki, Kəlbəcəri işğal etsin, ermənilər işğal etsin və erməniləri oradan uzaqlaşdırdı. O tunelin dikicisi də, siz dediniz, o pulun alınması da, o demək ki, da əlinizi çəkin.
burada yaşayış olmalı. Mesela buranı nazirler, nazir mavini gelir falan. Ondan sonra böyle şöbe müdürler gelirdi. Ama nazirler Sovyet'in sevdiği. Ali Sovyet'in sevdiği İskender oydu. Ya nazirler Sovyet'in sevdiği Ali Han oydu. Onları o davet edir. İşte buraya gelir. Evet. Kim gelir görür yardımda şerah necədir. Onlar gelip gelenden sonra vesayet aile edilir. Evet. Onlar ne ihtiyaç var, ne telafat var. Teknik aile edilir. Mesela kalfozlara ondan sonra. Yolların sesini siz getirdiniz. Yolların hamısın. O ne diyor? Diyorsun ben gün diyorum da ben bu heşter bir altı heşter diye ihtiyacım var. Nazir gelir yardıma böyle şey olmadı. Ancak gelir nazirin mavinleri gelir. Onlar da isker vardı. Ama bu Elhan mesela ben de orada işte ben geldi oraya. Geldi Serhat boyuyla gelmişti. İskender orada gelmişti. O da Serhat'ın gelmişti. İskender Ali Sovyet'in sefiriydi. Evet. O böyle şahsiyetidir. Onu yanına ben takip ediyorum ki şimdi kabul günleri olurdu da cemaat gelirdi şikayetler. Çok istedikli adamlar işe göre gelir falan. Adamlar oradan çıkıp gidenden sonra gidenden öyle bir neydin bütün bunu taleplerin hamısını hallelip da bir de mi deşmeye böyle dedi falan. Eder adamlar ondan razı gelirdi onlar. Enver abi, senin ürün doludur, ben bilirim. Enver, ben de çok isteyeyim. Demeğiyle de kurtaran büyüğüm düzdü. Bazıların dedi, Şamil Mallım'dan, ne diyeyim. Onun o kadar hoş emelleri var, demeğiyle kurtaran büyüğüm. Ben diyeyim de, ben herbi hizmetten geldim. Böyle işle ne kadar getirdi de. Çatımın yanına gidiyorduk, vazifeden ötürü. Yani bir defa, iki defa gittim onun kabına. Sonra neyse bir defa gidendi. İspakomu Sadir de oturmuş yanında. Dedi Hasan istiyorum bu oğlanı götürün bile bura. Hasan da biraz da söyledi. Hasan bizden tanıyırdı, ailelik. Geçmişten tanıyırdı. Dedi, laf ağır olur. Yani o götürdü, işledim bir müddet. Ondan sonra dedim bayağı size. Merkezi komutanın şöbə müdürüne danıştı. Dedi, ben orta təhsilliydim, onu istəyirəm, təlimatçı götürürəm. Ha, dedi, məsləhətlidir, götürməyib, yoxdur. Sonra şərait yaradaşdır, gedər partiya məktəbinə. Elə də etdi. Məni göndərdi partiya məktəbinə. Birinci il nəsə yer, bir yer, bir iki nəfər göndərilmişdi, nəsə alınmadı. Bu da getmə. Çalışırdı buradan gitmeye, bir şey özü isteyirdi de gitmedi. Erzeler vermişti Merkez Komutan. Dedi, Enver, ben çıksam buradan gitsem de balamın canı için seni gönderttireceğim merkeze, parti mertebine. Sana söz vermişim gönder. Öyle deyildi. Benim parti mertebine indi, her adamın işi değildi. Oraya her adam gidip düşebilirdi. Öz, ne diyeyim, hatta bir de beni talimatçı götürdü. Təlimatçı işlədiyim vaxtda mən ona cəsarət edib deyə bilməzdim. Bu təşkilat şöbə müdürünə dedim. Dedim, Rıza, belə də mən hörmət eləmək istəyirəm. Ben o şöbəyə zəbər müraciət edib, ola mısın bəlkə? Nəsə bu deyib demişdi ona. Mən dedim, heç bəlkə deməyəcək. Demişdi ona. Gördüm, məni çağırdı. Gəl, yaxına gəl, gəl, otur. Sən nə Rıza'yı ver. Şey, pul deyibsən, mənə yox, pul dedi, mən pul almağa adam taparım, sən cavan olansan, kasıb olansan, sən oxu, elə özü bir yer tap, o mən üçün döyüşə. Bunu kim, hər adamın işi deyirdi, o vaxt, adi, elə indinin özündə də, adi qarvasını elə belə götürmürdü, amma mən, bax, nə deyim, onun əməlləri, ona görə də mən, nə deyim, mən o qədər, valla. Əvvələm, bir üzr istəyirəm, bağışlasın, elə izləyirlər də bu maydanda. Deməli, Zəfər müəllim, Rita xanım, Allah ona can sağlığı versin, o təşkilat şöbəsinin müdiri olur. Deyir ki, bir nəfər kadr var idi, elə oldu ki, valideyni 10.000 manat verirdi ki, rüşvət. Ki, filan vəzifəyə getməyə, deyir, mən də qaldım, gəldi, xahiş elədi ki, sən rəyin rəhbəri Səfər müəllimdən danışda 10.000 manatda pul verirəm, bəs belə. Deyir, qaldım belə, mən necə deyim, gəldim bu bir təklifi deyəndə, deyir, vaxtı mənə dedi ki, Rita xanım, siz necə düşünürsünüz? O bir kadr kimi bura layiqdir, dedim. Dedi, amma
sən atanın canı, ananın canı düzün deyir. Dedim ki, bəli, kadr kimi mən də istəyərəm ki, həqiqətən çox savadlı kadrda bizə kömək olar. Dedi ki, bir halda siz təşəbbüs edirsinizsə, qoy işləsin, amma pul lazım deyil, bizə pul lazım deyil, ola da bilməz. Bilsəm əgər sən o pulu almışsan, mən səndən xudafisləşəcəm. Dedi, atamın görü haqqı, mənə deyil, belə deyil, söhbət elədi, atamın görü haqqı, dedi, nə pulu aldı, həmin adamı da işlədi, o da ləyəqətli doğrudan da kadr oldu. Bax, səfər mənim. Əmər əmni, həqiqətən, mən sizin o dediyiniz, o şahid ismində Rita xanım da təsdiqlədi. Bir də siz mənə əvvəllər həmişə danışırdınız ki, bu ailəyə çox yaxın olubsunuz. Hətta rəhmətli Səfər Verdiyev bəzən evə hansısa bir ərzaq və yaxud uşaqları məktəbdən gətirməyə, bir də onun yoldaşı dediniz ki, Seyid qızı Gərəm xanım. Allah rəhmət eləsin. Buyurun, öz sözləri siz deyin. Həmişə nə lazım olar deyə verir. Bir gün gedirlər, ailəcə şəhərə gedirlər. Məsələn, evdə qalmağa görürdüm, mənə ikinci katibə tapşırıb, deyib ki, şeylə, Ənvər gedər, işə gəlməz, axşamlar gedib orada ev həyətdə qalar, həyət yəsiz qalmasın. Bax, bu qədər etibar eləyir. Nə deyim, çox hörmətlidir. Bizim Mərkəz Komitədə anamız rəhmətə getmişdi, qabağı mən işləmişdim, sonra da Ənvər istəyib, gəldi onun üzrünə. Kəndə gəldi, bizim kənddə biraz balaca bir kənd, bir kasıb kənddi. Nəhayət, üzrünü biraz bizim xalqla elədi, bizə ürək dirək izad verdi. Özdə Çərşənba bayramı desələ girmişdi onda. Dedi, siz anınız gündə xoşbaxt adam, heç bax, belə bir əziz gündə dünyada gəldi. Nəhayət baxdı kəndə, kənddə evlər üstü ki, şifizat yoxdur da. Kəndək iki adamın evi saxsib sival deyildi biz. O sivaldan bir qalan hapsı küləş. Bir də biz yəni Seydin onun küləşinlə. Sonra dedim, nə haqqı sağdım, ünləyə gördüm, belə indi küləş, belə yapın. Nəsə çağırdı, o kəndin bir qədiri dedi. Bizə də danladı, kənd sözü danladı, sən bir gəlib deməyibsə beni, o vaxt şifir almaq olaydı. Nəhayət dedi, sizin götü burada neçə evdir, nə qədər şifir lazımdır, sabah rəhəm partikonuza göndür. Elə gətirdilər, sabah verdilər. Demək, daim gözləmədi ki, haradan, necə elədi, prezidenta var, mərkəz komitə, mərkəz komitə, nazirlər sohbətdən haradan danışdı, hansı rayondan aldılar şivirdi. Bir vagon, iki gün çəkmədi alın haqqı, dedilər, bir vagon şivir gəlib, port dedi, bu port o dəmir yolu bıraqdı, bizim aramız. Oraya dedi, mənə dedi kəndə, gedərsən kəndə, mən gəl edmək üçün dördəşə, dedi, gedərsən kəndə deyərsən, hamı, kimin adı var da, siyahını da verdi. Bunlar, özü də kimin adı yazıb orada şivir qoymasın, özünü də pul vurmasa, götürməsə, desin şərait yaradı, şivir yazsın. Getdi şivir üçün, dedi maşınları, sönüşü maşın yox, ondan da kalfazlarda təhtəyən maşın var, bir də rayıq orada. Təşkil elədi, demişəm, hamısısa borda olacaq, şivirləri alıb, yüklərsiniz. Şivir seçirin, yığırın, dedilər, yardımcı var, birinci katib gəlib. Cəmatlı şivir dağıldı, o dəmir yol qıranı. Sonra o şovur geldi, gittim görüştüm elədim, dedi, incidim eləmiyor bu tanıştığım, biraz Allah'a da rast size dedi. Para, sırıq, şivir zat verir falan. Gördü o zadın direktörü de bununla durup dedi, he. Dedi, bunları incitmeler, çarşı bir ayağında belədi falan dur. Bak, şivirin, elə o şivirlər qalıb. Ama ona o vaxtda dua eləyini də rəhmət oxuyur. Belə şəxsiyyətdir. Onun gözünə hissət qaçırır. Hər əsətləri, xoş əməlləri deməklə qurtarandı. Təşvur şifirdir, hər şeydə. Bayram olurdu, bayram o vaxt indi kim böyüdü. Adizə düyü rayana az verirdilər. Mənim şahidiyəm zəng elirdi birbaşa əzərdik bana. Sən bilirsən də tanışdığınası pro düyünü çox sevəndir. Xayiş edirəm. Məsələn, gördüm orada da aldı başqa rayonun fondundan, məsələn, 5 ton, 3 ton aldı. Bax, belə nə deyilir, çox, çox. Onun xoş əməlləri heç kimin yardımdan çıxmaz. Allah ona rəhmət eləsin. Balalarını aldı, can sağlığı. Allah balalarını biraz da aldı, çox rəhmət olsunlar.
Sağ olsunlar elə o... Elə bizim arzumuz o idi ki, deyidim valla. Görüm o uşaqlardan biri. Çok sağ ol, çok sağ ol. Həmin olun, çok sağ ol. Allah sizlere can sağlığı versin. Sizler de çok sağ olun. Elə hesab eləyirəm ki, bu sujet bəzilərinə mesaj olacaq. Bəziləri bura gələnlər də həssəsə, rayon rəhbərləri. Səfərov müəllim kimi, yəni rayonun tarixində ad qoymağa çalışacaqlar. Etiraf edirəm ki, yəni 2005-ci ilə qədər bizim 4 müstəqillik illərimiz ilk illərində bizdə rayonla rəhmətli Fəzal Tağıyev, bizim Portsava kəndindən, Qabağda bir kəndindən rəhmətli Əli Quliyev, Yardımlı şəhərindən, Yardımlı qəsəbəsindən Yaşar Abdullov rayon rəhbərləri işləyib. Onların həqiqətən də o çətin illərdə bizim cəmaatımıza, yəni əllərindən gələni əsirgəməyib, ləyaqətlə işləyiblər. Aksaqqal olurlar daha doğrusu. 2005-ci ildən sonra düzdür, bəzilərinin adı yəni yaxşı olur, amma bəzilərinin heç elə, necə deyirlər, adları da heç tarixdə qalmayıb, açığın deyib. Adları da xoş xatirələrlə sadalanmıb. Bəziləri deyir ki, əzərəm, kəsərəm deyib, bu rayonlar baş girilədilər, çıxdılar, getdilər. Biz bu sujeti ona görə çəkirik ki, tarix elədir ki, tarixin səhifəsi bəzən üstü tozla örtülür, amma zamanı küləyi gələndə o tozu qaldırır, artıq altdan o səhifə göz dupduru su kimi hər şey şəffaflıqla görür. Ona görə tariximizdə rayon rəhbəri kimi bu elobanı sevən, bu xalq, bu cəmaatı sevən, bu cəmaatın problemlərini vaxtında həll edən, bu yerdə nə isə qurub yaratmaq istəyən hər kəsi böyük rəğbətlə, böyük şərəflə, böyük fəxarətlə və qürurla, hörmətlə anırıq. Onlara əgər vəfat edibsə, onların ruhuna Allaha dua edirik, rəhmət oxuyuruq. Qalanlara can sağlığı arzulayırıq. Gedənlər, buradan izi olmayan gedənləri isə heç xatırlamaq istəmirik. Bir daha xoş gəlibsiniz. Elə hesab edirəm ki, bu sujet bizim izləyicilərimiz üçün xüsusilə yardımlı əsrli olan izləyicilərimiz üçün maraqlı olacaq. Çox sağ olun. Ben de bir sağ olun. Sağ olun. Çok sağ olun. Çok teşekkür ederim.